düşün. Yüreğimizin o dağ var idi, bir salın sarpaz yara var idi yüreğimizde. Sağalmayan bir yaramız var idi yüreğimizde. O yaranı sabahtı o kişi. Allah ondan razı olsun. Ali başkomandanımız. Teşekkür ederim ona. Hakikaten teşekkür ederim ki bizim sağalmayan yaramızı sağalttı. Bir tane o döyüş emri verilmeyle. Yani ki əks həmlə, əks hücumla bu ürəyimizdə olan yaranı sağaltdı, Qarabağ yarasını sağaltdı. Azərbaycan ordusunun gücü ilə Azərbaycan ordusu bütün dünya kimliyin sübut elədi. Azərbaycan xalqının, Azərbaycan ordusunun kim olduğunu sübut elədi ki, biz varıq. Erməni üzr istəyirəm hamıdan. O qədər qudurmuşdu ki, bizi qabağında bir güc kimi saymırdı, görmürdü. Çox azğınlanmışdılar. Amma Səmsi 44 günə üzə bayraq qalxdı, Paşinyan diz çökdü. Diz çökdü Azərbaycan ordusunun qarşısında. Bir də Ali Başkomandanımıza yenə öz təşəkkürümü bildirirəm. Yenə çox dəyərin bir minnətdarlıq bildirirəm Qarabağ qaziləri adından. Bir, yəni ki, hamıya qismət olmadısa da, bir neçə, deyək ki, bax, məsələn, biz Füzulilər 72 nəfərlik bir qrupla ayın 28-i günündən başladıq, elə bir şey, təminat təcizatda biraz bizi ləngitdilər. Ayın 30-undan qatıla bildik döyüşlərə. Azdan çoxdan əlimizdən nə gəlirdisə elədik. Yəni, çəkilişlər zadlar da var. Orada ermənilərin, yəni, öldürmüş yollar da var. Yəni ki, az çox nə isə ordumuza dəstək verə bildik. Həm də ki, bizə bu şans verildi. Bizə ikinci bir şans verildiyinə görə çox təşəkkür edirəm. Allah dövlət başçımızdan razı olsun, Ali Başkomandanımızdan razı olsun, Müdafiə Nazirliyindən o bizim çağırışımızı, bizim xahişimizi nəzərə alanlara təşəkkürümü bildirirəm ki, nəzərə aldılar, bizi ordu sıralarına qəbul edirlər, sağ olsunlar. Sizə də təşəkkürümü bildirirəm, Allah sizdən də razı olsun, Allah canınızı sağ eləsin, damla ictimai birliyi olaraq. Siz də əziyyət çəkdiniz, Allah sizləri də var eləsin, bütün Azərbaycan xalqını salamlayıram. Azərbaycan ordusuna eşq olsun deyirəm. Prezidentimizə, Ali Başkomandanımıza doğrudan nə qədər təşəkkür eləsəm azdır. Yəni ki, mən özüm Qarabağlı olduğuma görə, Füzulidən olduğuma görə, düzdür, indi axıra qədər gec çata bilmədiyimə görə həmişə çox təəssüflənirəm. Amma qismətdir də, bu da qismətdir. Yəni, bura qədər olursa da böyük şeydir. Yəni ki, belə az çox. Əlimizdən gələni elədik, ona görə də yenə də minnətdarlığımı bildirirəm. Bütün hamıya, bütün bizi nəzərə alan, bizə ikinci dəfə etimad göstərən bütün insanlara təşəkkürümü bildirirəm.